Bugün Novruz müjdəçiləri içərisində daha böyük mərasimə qeyd olunan sonuncu, yəni torpaq çərşənbəsidir. Əfsanəyə görə adamların ərzaq qıtlığından əziyyət çəkdiyi bu dönəmdə su, od və yel torpaq xatının yanına gələrək yatmış torpaq oyadırlar. Bu çərşənbə öz xüsusiyyətlərinə və bayrama yaxın olduğuna görə daha çox insanlar tərəfindən sevilir və seçilir. Bununla yanaşı torpağın insana və bəşəriyyətə verdiyi bu nemətlər heç vaxt unudulmur. Ona görə də həmin günə Azərbaycan xalqı daha təmtəraqlı şəkildə hazırlaşırlar. Torpaq çərşənbəsində süfrənin gözəl təyəmlarından olan paxlava, şəkərbura, qoğal və bir çox şirniyyatlar hazırlanır. Azərbaycanda və qədim şərqdə Noruz bayramı, onu xüsusən onun son çərşənbəsi olan torpaq çərşənbəsi özünün xüsusi xarakterlərinə görə digər bayramlardan fərqlənir. Məsələn, Azərbaycanda bir çox bayramlar olur, deyək, təqvimin qırmızı günlərindən bayramlar olunur. Amma bu Noruz bayramı deyilən bir məkanda, devirdə ilin son 4 çərşənbəsi və onun xüsusən Azərbaycan cəmiyyətinin, bütün Azərbaycan xalqı tərəfindən xüsusən təmtaraqla qeyd olunan, süfrəsinin bolluğuna qeyd olunan bir bayramdır. İlin son çərşənbəsi olan torpaq çərşənbəsi insanlar üçün daha əzizdir. Bu gün yəni yazın isti nəfəsinin daha çox duyulmasını, yazın yaxınlaşmasını xəbər verən bir bayramdır. Torpaq çərşənbəsində qədim zamanlarda insanlar deyək ki, bayramı daha yaxşı qeyd eləmək üçün deyək ki, bulaq üstünə gedərdilər, su üstünə gedərdilər, özlərinin deyək ki, fikirlərini, arzu və diləklərini suya söyləyərdilər və o cümlədən haqsızlıqlara qarşı olan istəklərini, haqsızlıqların olmaması üçün onları suya tapşırırlar. Belə bir şey də var. Bunu su çərşənbəsindən bir qarışdırmamalı. Torpaq çərşənbəsi xüsusi olaraq Azərbaycanda qeyd olunan bir gündür. Mən bu gün münasibətlə bütün insanlarımızı təbrik edirəm. Onları borc süfrə arzulayıram. Həmin günü insanlara xoş xəbər, xoş müjdə arzulayıram. Müsahibimizin dediklərinə istinadən Novruz bayramı öz ənənələri ilə digər bayramlardan fərqlənir. Çünki Azərbaycanın bir sıra ənənələri məhz Noruz bayramında qeyd olunur. Tonqal qalanıb, sonra tonqalın üstündən hopparırdı uşaqlar. Torpaq çərşənbəsində biz də çıxırıq da, ocağın qırağında tonqal qalayırıq. Sonra evdə səmənilər göyərtmişik özüm. Şəxsən göyərtmişəm səmənilərimizi. Dünyada azərbaycanlılarımızı, xalqımızı, dövlətimizi və dövlətimizi sevənlər hamısını təbrik edirik. Sizin işinizə də uğurlar arzu edirik. Sorğudan da məlum olduğu kimi xalqımız Novruz adət-ənənələrinə sadiq qalırlar. Biz də hər kəsin torpaq çərşənbəsini təbrik edirik. Tenlan Zeynalova, Rüfət Vaqifoğlu, Gəncə.